Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Sənədsiz evlərdə yaşayanlara şad xəbər, proses başladı. Uzun illərdir ölkəmizdə sənədsiz evlərlə bağlı müzakirələr getsə də, təəssüf ki, ortada əməli iş yoxdur. Sənədsiz evlər problemi bugünədək hələ də öz həllini tapmayıb. Hesablamalara görə, hazırda paytaxt ərazisində sənədsiz evlərin sayı 450-600 min arasındadır. Vətəndaşların belə mənzillərə çıxarış ala bilməmələrinin əsas səbəbi isə ərazi ilə bağlı yaranan problemlərlə əlaqələndirilir. 2023-cü ilin 10 ayında mülkiyyət hüququ qeydiyyata alınan daşınmaz əmlakların sayı ötən ilin müvafiq dövrü ilə müqayisədə 38,1% çoxdur. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətinin xəbərinə görə, qurum tərəfindən həyata keçirilən daşınmaz əmlakın dövlət qeydiyyatı sahəsində müsbət dinamika müşahidə olunur. Ara ərazisində xüsusi mülkiyyətində tikililər və ya onların hissələri bundan sonra bina adlandırılacaq yerindən və istifadə edilib edilməməsindən asılı olmayaraq su və hava nəqliyyatı, o cümlədən mühərriki olmayan, vasitələri olan fiziki şəxslər əmlak vergisinin ödəyiciləridir. Bəs maraqlıdır, sənədsiz evdə yaşadığına görə vətəndaş əmlak vergisi ödəməlidirmi və ümumiyyətlə sənədsiz evlər məsələsi həll olunurmu? Məsələ ilə bağlı danışan əmlak məsələləri üzrə ekspert Elnur Azadov referans. Azra bildirib ki, əmlak vergisinin yaranması onun üzərində mülkiyyət hüquqlarının əldə olunmasından sonra qanunvericiliyin tələblərinə uyğun tələb oluna bilər. Sənədsiz evlərin artıq qeydiyyata alınması ilə bağlı biz ilin əvvəlində açıqlama vermişdik. Proses davam edir. Müxtəlif dövlət qurumları bu məsələyə diqqət ayırıb. Proses bitəndən sonra artıq bəlli olacaq. Düşünürük ki, 2024-cü ildə bu bitəcək və daha sonra qeydiyyata alınma prosesi başlayacaq. Amma 2019-cu ildə Prezidentin binaların istismara sadələşmiş şəkildə qəbul olunması ilə bağlı fərmanı olmuşdu. Bu yalnız hündür mərtəbəli binalara tətbiq olunurdu. O zaman fərman veriləndən sonra ölkədə 400-ə yaxın hətta 500 də ola bilərdi. Çox mənzilli bina sadələşmiş şəkildə istismara qəbuldan keçdi. Daha sonra bu fərmana əsasən Dövlət Əmlak Komitəsinə müraciət etdik. Ekspert qeyd edib ki, sənədsiz evlərlə bağlı konsept 2019-cu ildə hazırlanıb və hökumətə təqdim olunub. Onun sözlərinə görə, bundan sonra rayon icra hakimiyyətləri öz ərazilərində olan bu kimi qanunsuz evlərin qeydiyyatına başlayıb. Daha sonra pandemiyaya görə qeydiyyat dayandırıldı. Lakin təqdim olunmuş məlumatlar müxtəlif xarakterli olduğuna görə onların ərsəyə gəlməsi prosesi baş tutmadı. Hazırda bu məsələ açıq qalıb. Hər hansısa bir tələb forması hazır olmalıdır və tapşırıq verilməlidir ki, bununla bağlı proses ya yenilənsin ya da davam etsin. Hüquqşünas Şamil Paşayev isə bildirir ki, bələdiyyə ərazisində yerləşən əmlaka görə aidiyyəti üzrə bələdiyyəyə əmlak vergisi ödənməlidir. Buna görə mülkiyyət hüququnu təsdiq edən sənədləri əldə etdikdən sonra fiziki şəxs bir ay ərzində əmlakın yerləşdiyi bələdiyyənin vergi xidməti orqanında uçota durmalıdır. Belə olan halda ümumiyyətlə nəzərə almaq lazımdır ki, bələdiyyə ərazisində yerləşən əmlaka görə əmlak vergisinin ödəmək üçün şəxsin gərək mülkiyyət hüququnu təsdiq edən sənəd olmalıdır. Mülkiyyət hüququnu təsdiq edən sənəd isə Azərbaycan Respublikası ərazisində müvafiq çıxarışdır. Əgər çıxarış yoxdursa, həmin əmlak onun mülkiyyətində olmuş hesab olunmur və buna görə də o həmin əmlak vergisinin ödəyicisi olamamlıdır. ABŞ-ın qəzəbinin səbəbi məlum oldu. Bakı geopolitik bombanı Ağ Evin əlində partladıb, Ağ Ev rəsmi Bakının mövqeyinə təsir göstərə bilmir. ABŞ-ın Azərbaycana təzyiq mexanizmləri effektiv xarakter daşımır. ABŞ-ın Ermənistana açıq dəstək verməsi isə erməni diasporundan asılı vəziyyətə düşmüş Biden administrasiyasının seçki maraqlarından başqa heç nəyə faydalı olmaz. ABŞ və Qərb Cənubi Qafqazda sülh prosesini əngəl törətməyə çalışır. Bu qərb siyasi dairələrinin son davranışlarından açıq-aşkar nəzərə çarpır. Hətta regional sülh prosesinə münasibətdə ABŞ və Qərbin maraqları bəzi istiqamətlər üzrə Rusiya ilə üst-üstə düşdüyü inkar edilməz reallıqdır. Və hər iki tərəf bir-birini ittiham etsə də, əslində, məcburən ortaq geopolitik oyunun içərisində yer almaqda davam edirlər. Təbii ki, ABŞ və Qərbin Cənubi Qafqaza münasibətdə Rusiya ilə ortaq hərəkət etmək təcrübəsi mövcuddur. Hər halda, ABŞ, Fransa və Rusiya təxminən 30 il ərzində Dağlıq Qarabağ münaqişəsinin həllini yubatmağı bacarıblar.
ATƏT-in Minsk qrupunun həmsədrləri olan bu ölkələr Azərbaycanın milli maraqlarını real təhlükə altında buraxmaqla öz mənafələrini reallaşdırmağa çalışıblar. Və bu, əslində, daha çox artıq keçmişdə qalmalı olan beynəlxalq konyekturadır. Məsələ ondadır ki, bundan sonra ABŞ və Qərbin Rusiya ilə ortaq hərəkət etməsi mövcud reallıqlarla kəskin ziddiyyətlər təşkil edir. Çünki ABŞ və Qərb Ukrayna savaşında Rusiya ilə iki bir-birinə düşmən düşərgədə yer alır. Eyni zamanda, Cənubi Qafqazda da Qərbin Rusiya ilə geopolitik prioritetləri əks istiqamətlərə yönəlmiş kimi görünür. ABŞ və Qərb Rusiyanı Cənubi Qafqazdan sıxışdırıb, çıxartmaq hədəfini ön planda tutur. Kreml isə heç bir halda düşmən düşərgəyə məğlub olmağı düşünmür və Rusiyanın bu regionda daha da möhkəmləndirilməsinə çalışır. Nə qədər qəribə də olsa, hər iki düşmən düşərgənin maraqları yalnız bir məsələdə, Cənubi Qafqazda hərbi siyasi gərginliyin ən yüksək səviyyədə saxlanılmasında üst-üstə düşür. Yəni, hər iki tərəfə bu regionda öz geopolitik hədəflərini reallaşdırmaq üçün silahlı münaqişə lazımdır. Sadəcə, ABŞ və Qərb regional münaqişədə istifadə olunacaq Ermənistanı Rusiya ilə münasibətləri qırlamağa məcbur edə bilib. Azərbaycan isə həm ABŞ və Qərbi, həm də Rusiyanı məyus edir. Rəsmi Bakı nə ABŞ və Qərbin, nə də Rusiyanın geopolitik maraqlarına əhəmiyyət vermir. Və prinsipial şəkildə Azərbaycanın milli maraqları çərçivəsində davranır. Bu prosesdə böyük önəm daşıyan əsas faktor ondan ibarətdir ki, nə ABŞ və Qərb, nə də Rusiya Azərbaycana təzyiq göstərib, rəsmi Bakını öz yanına çəkə biləcək mexanizmlərə sahib deyil. Ona görə də hər iki birinə düşmən düşərgə bundan ciddi şəkildə narahatdır. Kreml Ermənistanın Rusiyaya xəyanəti fonunda Azərbaycanla münasibətləri qorlamaqda qətiyyən maraqlı deyil. Bu səbəbdən də Rusiya rəsmi Bakının yaratdığı yeni geopolitik situasiyanın mövcud şərtləri ilə hesablaşır və Azərbaycanla münasibətləri isti tutmağa üstünlük verir. ABŞ və Qərb isə mövcud geopolitik situasiyanı yaxına buraxmaq istəmir. Rəsmi Bakıya təzyiq göstərməyə çalışır, Ermənistanı həm Rusiyaya, həm də Azərbaycana qarşı istifadə edərək geopolitik alətə çevirməyə cəhd göstərir. Rəsmi Bakının xarici təzyiqlərə davamlı olması Qərb siyasi dairələrini xüsusi olaraq qıcıqlandırır. Hər halda, Qərbdə Azərbaycan kimi müstəqil xarici siyasət yürüdə bilən dövlətlərə o qədər də vərdişli deyillər. Və kollektiv Qərbin təlimatlarına əhəmiyyət verilməməsi tez-tez rast gəlinən reallıq sayılmır. Təbii ki, ABŞ-ın Azərbaycana qarşı belə sərt mövqe tutmasının səbəbləri sırasında belə önəmli faktorlar da yer alır. Ümumi anlamda isə nəzərə alınmalıdır ki, rəsmi Bakı Azərbaycanın ərazi bütövlüyünü təmin edərkən, ABŞ və Qərbin maraqlarını hesaba qatmağa ehtiyac duymayıb. Yəni, rəsmi Bakı beynəlxalq siyasi iradə mərkəzlərindən icazə almağı vacib saymayaraq, BMT nizamnaməsi çərçivəsində davranmağa üstünlük verib. Halbuki Qərb siyasi dairələri hesab edirdilər ki, bu münaqişə hələ uzun müddət davam etməli idi və onların geopolitik maraqlarına xidmət edən əsas faktorlardan birinə çevrilməli idi. Ancaq rəsmi Bakı ABŞ və Qərbin məkirli geopolitik hesabların pozmağı bacarıb. Üstəlik, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edərkən, çox dəqiq hesablamalar ilə ən uyğun zamanı müəyyən edə bilib. ABŞ-da növbəti prezident seçkilərinə qısa zaman qalarkən, Azərbaycan ordusu hərəkətə gələrək, Minsk qrupu həmsədrlərinin 30 ilə yaxın bir müddət ərzində dondurduğu problemi bir dəfəlik həll edib. Və rəsmi Bakıya yönəlik təzyiqlərin əsas səbəbi də məhz budur. Digər tərəfdən, ABŞ və Qərbin sentyabra qədər hələ ümidləri tam tükənməmişdi. Çünki həmin vaxta qədər Azərbaycanın Qarabağ iqtisadi regionunda erməni separatizmi və terrorizminin nəzarəti altında olan Bozsona var idi. Və bu Bozsona Qərbin məkirli geopolitik planlarına xidmət edə bilərdi. Hətta ABŞ və Qərb erməni terrorizminin yuvasına çevrilmiş Bozsonaya beynəlxalq müşahidə missiyası və ya BMT hərbi kontingenti adı altında yerləşmək planları da qurmağa başlamışdı. Ona görə də tez-tez öz vəzifəsinin öhdəsindən gələ bilməyən Rus sülh məramlıların beynəlxalq qüvvələrlə əvəzlənməsinin vacibliyini gündəmə gətirirdilər. Ancaq rəsmi Bakı ABŞ və Qərbin bu məkirli planını da pozmağı bacardı. Azərbaycan ordusu cəmisi 24 saat ərzində erməni terrorizminin boz zonasını bir dəfəlik sıradan çıxartdı. Və nəticədə Qərb Azərbaycana sonuncu təzyiq mexanizmini də itirmiş oldu. Beləliklə, Cənubi Qafqazda yeni geopolitik oyunlar üçün qeyri-formal şəkildə qurulmuş ABŞ, Fransa və Avropa Birliyindən ibarət Minsk qrupu yarandığı kimi də iflasa uğradıldı. ABŞ-ın erməni separatizmi və terrorizmi üzərindən Cənubi Qafqaz atmağa hazırlaşdığı yeni geopolitik bomba Ağ Evin öz əlində partlamış oldu.
Ona görə də Ağ evin Azərbaycana qəzəblənərək son vaxtlara qədər gizlətməyə çalışdığı davranışlarını açıq şəkildə Ermənistana dəstək mövqeyini keçirməsi də əslində gözlənilməz olmadı. Ancaq bu, rəsmi Bakının mövqeyini dəyişə biləcək yenilik deyil. Çünki Azərbaycan artıq ABŞ və Qərbin davranışlarına adekvat reaksiya vermək gücündə olan regional iradə mərkəzidir. Bu baxımdan Ağ evin Ermənistanın dəstəklənməsinə yönəlik qərarlarının erməni diasporundan asılı vəziyyətə düşmüş Biden administrasiyasının seçki maraqlarından başqa heç nəyə bundan sonra faydası ola bilməz.